Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Dədə Süleyman kimi tanınan Süleyman Abdullayevin səhhəti pisləşib. Bu barədə Qaynar Info'ya sənətçinin ailəsindən məlumat verilib. Bildirilib ki, xanəndənin sağ ayağının iki barmağı amputasiya olunub. Baş barmağı kəsilmişdi. Son günlər daha bir barmağı qaraldı. 4 gün əvvəl əməliyyat olundu. Birini də kəsdilər. Vəziyyəti çox ağırdır. Heç nə yemir. Əlimiz göydə qalıb. Bütün günü Allaha yalvarırıq. Sistemlər vurulur. Gecəni səhərə kimi yatmır. Halsızdır. Elə deyir ki, qoyun ölüm. Ölmək istəyirəm. Nəyimə lazımdır belə yaşamaq?